Avropa İttifaqı və Azərbaycan Milli Elmlər Akademiyasının İnsan Hüquqları üzrə Elmi Tədqiqat İnstitutunun birgə təşkilatçılığı ilə Avropa İttifaqının TAEX proqramı çərçivəsində əməkçi miqrantların hüquqlarının müdafiəsi və onların cəmiyyətə inteqrasiyası mövzusunda beynəlxalq seminar keçirilir. Tədbirdə Dövlət Miqrasiya Xidməti, Xarici İşlər Nazirliyi, Dövlət Statistika Komitəsi, Bilik Fondu, Dövlət İdarəçiliyi Akademiyası, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dövlət Sərhəd Xidməti, Milli Elmlər Akademiyası, Ombudsman Təsisatı və Vətəndaş Cəmiyyətinin nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə İnsan Hüquqları üzrə Elmi Tədqiqat İnstitutunun Elmi İşlər üzrə Direktor Mavini, Filoloq Elmləri Doktoru Lalə Əhmədova açaraq müasir dövrdə dünyada mövcud olan miqrasiya problemlərindən söhbət açıb. Bildirib ki, son dövrlərdə Yaxın Şərqdə, xüsusən də Suriyada baş verən müharibə və zorakılıqların davam etməsi nəticəsində bölgədən Avropaya miqrant axınının qarşısında Avropa ölkələri qaçılmaz problemlərlə üzləşmişdir və bu sahədə böyük boşluqlar mövcuddur. Suriyalı qaçqın və miqrantlara qarşı Avropada müşahidə olunan qeyri-insani rəftar ciddi insan hüquqları pozuntusu kimi qiymətləndirilməlidir. Ölkəmiz miqrant axını ilə 20 il öncə üzləşdiyi zaman qaçqın və məcburi köçkünlərin ölkə əhalisinin 7-də 1 hissəsini təşkil etməsinə baxmayaraq, hüquq pozuntularına yol verilmədən bu problemin həllinə nail olunmuşdur. Natiq həmçinin əməkçi miqrantların hüquqlarının müdafiəsi və onların cəmiyyətə inteqrasiyası sahəsində Avropa İttifaqı ölkələri və Azərbaycan arasında təcrübə mübadiləsinin əhəmiyyətini də ifadə edib. Sonra Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin təmsilçisi Miguel Margo Gomez, Bilik Fondunun icraçı direktoru Oktay Səmədov çıxış ediblər. Qeyd edilib ki, hazırda ən aktual problemlərdən biri miqrasiya məsələsinin tənzimlənməsi və xüsusən də əməkçi miqrantların hüquqlarının müdafiəsidir. Ölkəmizdə aparılan uğurlu iqtisadi siyasət, xarici investisiya və biznes üçün yaradılmış əlverişli şərait təkcə xarici investorları deyil, işçiləri də cəlb edir. Bu səbəbdən daha səmərəli tənzimləmələr və qanunvericilik üçün beynəlxalq standartları həyata keçirmək və Avropa İttifaqı ilə sıx əlaqə yaratmaq istiqamətində addımlar atılır. Sonra Azərbaycan Milli Elmlər Akademiyası Rəyasət Heyət Aparatı, Kadrlar və Hüquq İdarəsinin müdürü, Hüquq Elmləri üzrə fəlsəfə doktoru Rasim Ağasıyev məruzə ilə çıxış edib. Alim Azərbaycan Respublikasında əməkçi miqrantların hüquqlarının təminatı sahəsində həyata keçirilmiş tədbirlər bu sahə üzrə ölkədə yaranmış mövcud vəziyyət haqqında ətraflı məlumat verib. Azərbaycan Respublikasında olmaq, habelə müvəqqəti və ya daimi yaşama qaydalarına əməl etmədən inzibati qanunvericiliyin tələblərini pozan şəxslərə 1728 nəfər inzibati xəta protokolu tərtib edilmişdir. Növbəti, Azərbaycan Respublikası ərazisində yaşamanın legallaşdırılması halları 131 nəfərə şamil edilmişdir. Azərbaycan Respublikasının ərazisində 48 saat ərzində tərk etmə halları 1293 nəfərə şamil edilmişdir. Azərbaycan Respublikasının hüdudlarından kənara inzibati qayda çıxarma halları 287 nəfər təşkil edir və digər sənədləşdirməklə müraciətlər isə 17 nəfəri deməli müraciət etmişdir. Bak, bu göstərilən bu rəqəmlər bir daha təsdiq edir ki, həqiqətən də əməkçi miqrantlar və yaxud da əzinəblər vətənçilə olmayan şəxslərə qarşı dövlət çox humanizm adımlar atır və ölkəmizdən deyəm ki, bir sıra dünyanın inkişaf eləmiş ölkələrinə örnək ola biləcək şəkildə əməkçi miqrantlara hüquqlar verilir. Bu da təqdirə layiq haldır. Amma görün, Azərbaycanda əməkçi miqrantlara verilən bu hüquqlar super inkişaf etmiş dövlətlərin əksəriyyətində bu yox. Sadəcə olaraq bu kağız üzərindədir. Daha sonra Yeni İnkişaf Agentliyinin direktoru Miguel Mares Garcias, Avropa İttifaqı Şurasının nümayəndəsi Igor Lae və digərləri çıxış ediblər. Bütün əməkçi miqrantların və onların ailə üzvlərinin hüquqlarının beynəlxalq müdafiəsi haqqında beynəlxalq konvensiya, ayrı seçkiliyə və təcrid olunmaya qarşı öhdəliklər, məşğulluğa cəlb olunma vasitəsilə, inteqrasiya və başqa mövzularda yerli və Avropa İttifaqı ölkələrinin ekspertlərinin məruzələri dinlənilib. Müzakirələr zamanı əməkçi miqrant miqrantların hüquqlarının müdafiəsi və onların cəmiyyətə inteqrasiyası probleminin müxtəlif aspektləri ətrafında geniş fikir mübadiləsi aparılıb. Natiqlər müzakirə olunan məsələlərin gələcəkdə ölkəmizdə bu sahədə mövcud qanunvericiliyin təkmilləşməsi işinə öz töhfəsini verəcəyinə əminliklərini ifadə ediblər. Bildirilib ki, əsas məqsəd ölkəmizdə müvafiq dövlət qurumlarının əməkçi miqrantların hüquqlarının müdafiəsi və onların cəmiyyətə inteqrasiyası sahəsində təcrübələrini artırmaq üçün Avropa İttifaqına üzv dövlətlərlə Azərbaycan arasında təcrübə mübadiləsinin aparılmasıdır. Nigar Abbasova, Ramil Əzizov, Sənan Salmanov, Elim TV.